Bu il Cəllabadda 65800 hektar sahədə taxıl əkilib ki, bunun da 61400 hektarını buğda təşkil edir. Biçinin vaxtında və itkisiz başa çatdırılması üçün yerlərdə operativ qərargahlar yaradılıb. Bütün zəruri işlər görülüb. Sahələrə daha çox aqrolizinqin texnikaları çıxarılıb. Hazırda sahələrdə 285 kombayn çalışır. Əsasən taxılçılıq zonası hesab edilən rayonunda bu il biçilən buğdanın itkisiz və vaxtında yığılması qarşıya qoyulan başlıca məqsədlərdən biri hesab olunur. Sahələrdə yanğın təhlükəsizliyinə qarşı Fövqəladə Hallar Nazirliyinin Cəllabad rayon yanğın Mühafizə bölməsinin şəxsi heyəti və texnikası ilə yanaşı 797 traktorda işlərə cəlb edilib. Fermerlər və torpaq istifadəçiləri ilə gündəlik olaraq təmaslar yaradılır və ortaya çıxan hər hansı çətinlik yerindəcə həll edilir. İndiyə qədər sahələrin təxminən 70 faizi biçilib. Cələbəd rayon icra hakimiyyətinin aqrar məsələlər üzrə müavini Nazim Səlimov bildirir ki, ötən illə müqayisədə bu il rayonda taxıl əkinində artım müşahidə edilib. Taxılçılığın inkişafına dövlət dəstəyinin mütəmadi olması bu sahəyə marağı daha da artırır. Fermerlər bu il sahələrdən bol məhsul toplanacağını bildirir. Məhsulun satışına gəlincə isə fermerlərin qənaətinə görə taxılın hər bir hektarı 27 manata biçilir. Bu da fermerləri tam qanədir. Aytan Sakitqızı Elşən Fəzullayev, Zahid Aydın oğlu Cəllabat